Milli Cəbhə Partiyası 5 ilin tamamında Rusiya sülh məramlılarının mandatının uzadılmasına qarşıdır. Biz ümumiyyətlə Qarabağda heç bir sülh məramlı missiyanın olmasını istəmirik. Qarabağda xarici qüvvələr olduqca separatçılar Azərbaycan cəmiyyətinə inteqrasiya etməkdən imtina edəcəklər. Əgər bütün dünya da Qarabağı Azərbaycan ərazisi kimi tanıyıbsa, o zaman imkan versinlər ki, suveren ərazimizdə Azərbaycanın qanunlarını tətbiq edə bilək. Laçın dəhlizi ilə Qərbi Azərbaycan rayonlarını Naxçıvanla birləşdirən dəhliz eyni hüquqludur. Məhz buna görə də Milli Cəbhə Partiyası Laçın-Xankəndi yolunda aksiya keçirən ictimai fəallara tövsiyə edir ki, tələblər sırasına Naxçıvana eyni hüquqlu dəhliz verilməyənə qədər Laçın dəhlizinin də bağlanması, Xankəndi sakinlərinin qayıdışı, erməni silahlı birləşmələrinin ərazilərimizdən çıxarılması və separatçıların tərksilah edilməsi tələblərini də daxil etsinlər.